və yaxınlaşıb dərmanı soruşur, dərman almaq istəyir və buna deyirlər ki, dərmanın qiyməti 28 manatdır. Adam deyir ki, axı mən bu dərmanı az öncə 21 manata almışam. Hətta 2 ay əvvəl aldığım dərmanla bu gün aldığım dərman arasında dəhşətli dərəcədə keyfiyyət fərqi görürəm. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyli deyib. Gültəkin Hacıbəyli ölkəyə dərman gətirənlərin xarici şirkətlərlə danışaraq preparatların ucuz başa gəlməsi üçün tərkibində olan mühüm fermentləri çıxardıqlarını bildirib. Bir ay bundan öncə, 2 ay bundan öncə mənim apteklərdən aldığım dərmanların, bu gün aldığım, məsələn dünən sırağa gün aldığım dərmanı belə müqayisə eləyəndə mən dəhşətli keyfiyyət fərqini görürəm. Yəni hətta 2 ay aldığım dərmanın belə təsirliyi, effektliyi indikindən bu gün aldığımdan daha yaxşı olub. Yəni bu 2 ay müddətində belə keçir. Üzr istəyirəm, yəqin ki apteklərdə sadə insanlarla da qarşılaşırsınız. Görürsüz, mən də dərmanla rastlaşmışam ki, insanlar dərmanları gündəlik alırlar. İnsan yaxınlaşır, bax məsələn öz təcrübəmdən deyim də, dünən apteka getmişəm. Bir insan yaxınlaşır, özdə baxırsan bilirsiniz, geyimli, kecimli bir kişidir, hardasa bir orta yaşlarında və yaxınlaşıb dərmanı soruşur, dərman almaq istəyir və buna deyirlər ki, dərmanın qiyməti 28 manatdır. Adam deyir ki, axı mən bu dərmanı az öncə 21 manata almışam. Necə ola bilər dərmanın qiyməti 28 manat olsun? Və beləliklə o dərmanı almaqdan imtina edir, deyir ki, mən başqa aptekdə alacağım. Təbii ki, o başqa aptekdə də eyni mənzərə ilə üzləşəcək. Və adam ala bilmir. Apteklərdə bu mənzərəni görmək daha ürək ağrıdandır. Məsələn, son dövrlər marketlərdə də belə şey olur. İnsanlar nəyə salmaq istəyirlər, pulu çatmır, ərzanın bir səsini geri qaytarırlar. Amma aptekdə bunu görmək daha ağrılıdır. Çünki insanların həyatından, sağlamlığından söhbət gedir. Və siz xatırlayarsınız, hardasa 4-5 il bundan əvvəl bu barədə mən də danışmışdım və eyni zamanda bizim Azərbaycan deməli televiziyalarında da bu barədə konkret olaraq epizodlar efirə getmişdi. Almaniyaya gedən azərbaycanlılar orada Alman əczaçılıq şirkətlərinin rəhbərləri ilə görüşüblər və dəhşətli faktlar eşidiblər, dəhşətli reallıqlar eşidiblər. Məsələn, bir Alman deyib, biz getmişik ki, Almaniyadan həkim danışır özdə bunu, sonra o həkimi səhv etmirəmsə işdən də çıxartdılar. O səhv etmirəmsə, deməli, neftçilər xəstəxanası, yox, dəmir yolçular xəstəxanasında şöbə müdürü çalışırdı. Həmin adam bildirir ki, deməli, əczaçılıq şirkətinə gediblər, bizim azərbaycanlılar, orada hansı bir dərman sifariş vermək istəyiblər və Almanlar, o şirkətin rəhbərləri olan Almanlar imtina eləyiblər Azərbaycanlara dərman satmaqda. Niyə? Deyir, çünki sizdən əvvəl gəlmişdilər azərbaycanlılar və bizə demişdilər ki, dərmanın keyfiyyətini aşağı salın və daha ucuz qiymətə verin. Fermentlərdən çıxarılsın. Fermentlər çıxarılsın, dərmanda o faydalı insanlar, insan səhhətinə müsbət təsir edən, insanı sağaldan tərkib elementləri, komponentləri çıxarılsın və sadəcə olaraq pul qazanmaq üçün Azərbaycana, bilmirəm, əhəng daşından, nişastadan nədən ibarət olan bir kvazi dərman gətirib insanları zəhərləsinlər, insanları bununla məhv etsinlər. Təsəvvür edin, sağlam, xəstə adam sağalmalıdır, o dərmanın keyfiyyətləri uyğun deyil, adam sağalmır, xəstəliyi daha da ağırlaşır. Nisbətən xəstəliyi yüngül olan adam onu qəbul edir, onun da xəstəliyi ağırlaşır. Faktiki olaraq insanları məhv etməkdir. Və bugün apteklərdə əgər Azərbaycan vətəndaşı normal qiymətindən 5 dəfə artıq dərman alırsa və o dərmanın keyfiyyəti də Avropa standartlarını demirəm, Türkiyə standartlarını demirəm, hətta Rusiya standartlarından belə qat-qat geri gəlirsə, qalırsa, bu yolla qazanılan pulu necə halal adlandırmaq olar?